Hər vaxtın xeyirini gər. Ramil, hadisə necə baş verib? Nigar, deməli, hadisə gecə saatlarında rayonun Qaratəpə kəndində qeydə alınıb və gecə saatlarında evə gələn Səbuyi Həsənovuz həyat yoldaşı Günel Həsənovanı gördüyünüz bu evdəcə qətlə yetirib və yaxınlarından əldə etdiyimiz məlumata görə əvvəlcə Səbuyi Həsənov Günel Həsənovanın başına çəkişlə zərbə vurub, daha sonra onu boğaraq qətlə yetirib və artıq rayon polis şöbəsinin polisləri tərəfindən yəni Səbuyi Həsənov saxlanılıb. Hazırda da biz prokurorluqla əlaqə saxladıq. Rayon prokurorluğundan bildirdilər ki, bu dəqiqələrdə təqsirləndirilən şəxsin ifadəsi alınır və daha sonra hadisənin təfərrüatları barədə dəqiq məlumatlar veriləcək. Onu da qeyd edim ki, Günel Həsənova ilə Səbuyi Həsənov boşanma ərəfəsində olub və sabah üçün onların məhkəmə prosesi baş tutmalı idi. Nigar. Çox sağ olun, Ramil. Təşəkkür edirik.